Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcərin mərkəzində Axsaray deyilən ərazidə yola, marşuda, palkinkaya, məktəbə yaxın ərazidə 2.5 sotun içində 2 ailə için uyğun 2 mərtəbəli bir həyət evimiz satışa çıxıb. Hörmətli izləyicilər, allı ev olmayanlara ev qismət eləsin. Buyurun, baxın, sona qədər izleyin ki, haqqında sizə məlumatlarım vereyim. Hörmətli izləyicilər, yenə deyirəm, yenə qeyd edirəm. Bəzi müştərilər deyir ki, niyə qabaqcadan evin qiymətini demişsiniz? Mən amma ev haqqında məlumatları deyib, sonunda deyirəm qiyməti ki, ev haqqında bütün məlumatlarınızda xəbərdar olasınız. Demək, gördüğünüz kimi bu həyətin evin xarici görünüşüdür. Bura həyət yəni sahəsidir. Həyətində ev sahibi burada bir otaqlı ev inşa etdirib, kiraya verib. Hal-hazırda düzdür, bura bağlıdır. Buranı biz çəkə bilməyəcəyik. Ev sahibi evin içində yoxdur deyə bağlıdır. Bura girişlər bazasıdır. Gördüğünüz kimi rahat maşın daxil ola bilir. Həyətin iki maşın daxil ola bilir. Bu da evin xarici görünüşüdür. Evin demək olar hər tərəfi açıqdır, sol tərəfi də açıqdır. İndi keçən evin sağ tərəflərindən bir əlaqə saxlayağın. Bax, bura görürsünüz, evin yan tərəfinə də keçmək mümkündür. Bax, buradan bir ətraflı çəkim. Düz axıra kimi buradan. Bax, burada düz ələ ıslat yer də var, hörmətli izləyicilər. Gördüğünüz kimi, bax, burada öz üçün ıslat yeri saxlayıb. Arxasına da keçmək mümkündür. Ev, demək olar, yaşayışlı evdir, evin içində hal-hazırda yaşayış var. Kim alsa yenə də öz istədiyi kimi kosmetik xərclər eləyə bilər. Amma ev əlverişli yerdə, yenə qeyd edirəm, Axsarayın düz yaxınlığında yerləşir. Bu bir otağa ayrıca kiraya verib. Bu evdə xodları ayrıdır. Bunun xodu ayrı, belə ikinci mətəbində xodu ayrı. İki ailə tam rahat qala bilər, hürmətli izləyicilər. Keçən indi evin içində birinci tanış olağın. Aşağı hissəyinə. Buradan keçirik içəri. Girən kimi bura daxil oluruq evin qonaq otağına, zaldır deyək. Evin təmiri normal qaydasında. Polları köhnə pollarda deyək, amma bura laminat vurmaq mümkündür, hörmətli izləyicilər. Alan adam öz istədiyi burada dəyişiklik eləyə bilər. Özellikle qiyməti də münasibdir yerinə görə, hörmətli izləyicilər. Nəzərdə satdırım. Demək, burada sol tərəfdə mətbəxtdir. Mətbəx meybələri demək olar başına ayağı kafel metlarla yığılıb. Gördüyünüz kimi mətbəx meybəli geniş. Haradasa 14-15 kvadratlıq bir mətbəxtdir. Aşağıda demək bir qonaq otağı, zal. İki otaq da burada sağda soldadır. Burada bir otaqdır, hörmətli izləyicilər. Bax, gördüyünüz kimi buranın bir otağı var. Bir otaq. Pəncərəsi də buradan. Havalanmaya uyğundur, gördüyünüz kimi. Yəni, bu otağın pəncərəsi var. Pərdədən də bilinir ki, evə hava daxil ola bilir. Buradan da keçirik bir yataq otağına. Aşağıda 3 otaqdır, hörmətli izləyicilər. Yuxarıda da 4 otaqdır. Buranın da pəncərəsi açıq, havalanmaya uyğun. Burada bir haradasa 12 kvadratlıq bir uşaq otağına uyğun bir otaqdır. Demək, burada ev haqqında sizin otaqlar haqqında kvadratından məlumatınız oldu. Burada sanuzel hissəsidir, yəni hamamla santar qovşağıdır. Köhnənin təmirdir, amma təmiri normal vəziyyətdədir. Hal-hazırda yaşayış var evin içində. Kim varsa öz istədiyi kimi burada dəyişiklik eləyə bilər. Yəni köhnə qapılardır, 5 qapılardır, amma alan adam yeni müasir qapılardan qoydura bilər. Yəni bunu mən sizin nəzərinizə çatdırıram ki, ev haqqında dəqiq məlumatlarınız olsun. Ayaq altında da bura laminat vurdursa daha yaxşı olar. Yəni polları qədim, qalın pollardandır. Keçən indi hörmətli izləyicilər yuxarı otaqlarla tanış olağın. Buradan keçirik, qalxırız ikinci mərtəbəyə. Aşağıda 3 otaq, yuxarıda da 4 otaq. İndi qalxırıq buradan yuxarı. Buradan çıxırıq. Həyəti də buradan yenə bir dənə də ətraflı çəkim, hörmətli izləyicilər. Görürsünüz, həyətin hündürlüyü, yəni qaydasında, yəni genişdir. Yəni, iki maşın rahat daxil ola bilər. Keçirik yuxarı. Burada da ikinci mərtəbədə demək olar eyni proyektdir. Girən kimi burada yenə də qonaq otağıdır. Buranın da polların yenə köhnə pollardandır. Burada laminat bulmaq mümkündür. Hörmətli izləyicilər, nəzərdə çatdırım, ev sahibi vaxtilə bura bağlı olub, açıb buranı studiya yaradıb. Yəni, yenə alan adam buranı istədiyi kimi yerlər də qalır. İstədiyi kimi buranı bağlayıb, mətbəxi yenə də ayıra bilər. Gördüyünüz kimi buranı da təmiri göz qabağındadır. Yəni, hal-hazırda burada yaşayış var.
Burada sol tərəfdə bir otaq, yataq otağı, 14-15 kvadratlı bir yataq otağıdır. Pəncərələri işıqdır. Tam otaqlarından rahat işıq düşür. Havalanmaya da uyğundur. Burada da hörmətli izləyici, evlərin bəzilərində əşyaları qalacaq, elektroniklərinə bir dənə taxtı götürəcək. Qalan onlar demək olar elektronikləri götürəcək. Qalan əşyalar qalmalıdır. Onu ev sahibinə birbaşa danışacaqsınız. Burada da yenə bir yataq otağıdır. Gördüyünüz kimi hər otaqda da 2 dənə pəncərə, havalanma uyğun. Demək bir yataq otağı da burada. Gördüyünüz kimi buranın da yataq otağıdır. Bax buranın da bir portikası, burada da pəncərəsi var. Görürsünüz? Yəni ətrafını çəkirəm ki, düşünməyin ki, 2 dənə orada bir portika qoyub, burada bir pəncərə qoyub. Otaqların da yəni tam rahat otaqlarına işıq düşə bilir. Hörmətli izləyicilər, gördüyünüz kimi bütün məlumatları sizə təqdimatda göstərdim, çəkdim, dedim. Burada hamamıdır, sanuzeldir, yəni hamamla sanitar qovşağı ikisi bir yerdədir. Ətraflı bütün nə varsa hamısı çəkdim, təqdimatda göstərdim. Yenə qeyd edirəm, hörmətli izləyicilər. Ev demək olar, burada elektronik bir ədəb bir taxt götürür. Hansısa bir taxtlardan bəzilərin götürüləcək, bəzi əşyalar götürüləcək. Bir elektronik mütləq götürməlidir, qalan əşyalar amma qalacaq. YouTube-da Ses Al Anlaş kanalına daxil olursunuz. Kanala daxil olduqdan sonra videolar bölməsi var. Orada daxil olursunuz. Orada istədiyiniz qiymətə evləri izləyə bilərsiniz. Evlər hamısı kodlaşdırılıb, hörmətli izləyicilər. Kodları götürmək yaddan çıxmasın zəng vuran zaman. Orada yəni evlərimiz çoxdur YouTube kanalda. Əlavə də TikTok səhifəmiz var, Instagram səhifəmiz var. Orada da evlərimiz Ses Al Anlaş səhifəsini takip edərək orada da evlərimizi izləyə bilərsiniz. Kimlərsə evin satmaq istəyirsə 055-389-3808 nömrəsinə əlaqə saxlayın. Evlərin satılmasına köməkliyi göstərə bilərik. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Yenə qeyd edirəm, hörmətli izləyicilər. Ağsarayın düz elə bir mərkəzində, yaxınlığında bu ev yerləşir 2.5. Sotun içində inşa olunub. Bu evin start qiyməti 135 min manatdır. Real alacaqsa endirim olmağına olacaq. Birbaşa sahibinə danışacaqsınız, sahibinə söhbət edəcəksiniz. Əlavə də bir otaq burada kirayədədir. Yəni hal-hazırda bitişirsiniz, yay mətbəx kimi də istifadə edə bilərsiniz, bir otaq kimi də istifadə edə bilərsiniz. Sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Allah ev olmayanlara ev qismət eləsin. Kim alsa Allah xeyrin versin. Amin.